Da biz buradan xəbərdarlıq kimi deyə, əlillər bir tərəfdən, iş adamları bir tərəfdən, gömrük bir tərəfdən, hərbiçilər bir tərəfdən, vətəndaşlar, tələbəsi, yəni təhsil işçiləri, hamısı bir tərəfdən, yəni üsyandır. Bütün elə bir kimlərsə çalışır ki, siz qalib millət ola bilməzsiniz, siz həmrəy ola bilməzsiniz, sizin üzünüz gülə bilməz qardaş, ölməlisən, ağlamalısan, zarmalısan, üsyan eləməlisən, üstünə benzin. Görün, dünyanın hansı dövlətində var ki, iki gündən bir adam üstünə benzin tökür. Bə, qardaş, niyə? Bax, niyə? Gedir Kamran Əliyevin qəbulunun üstünə benzin tökür. Nə bilim, gedir iş adam gömrük idarəsində pulunu götürmək üstünə benzin tökür. Gəlir, bu mənzil istismar sahəsindən araç almağa üstündə benzin. Ay, insanlar bu həddə niyə çatdırırsınız? Məsələn, elə məsələlər var ki, biz deyirik, qardaş, biz səsləndiririk, siz həll edin. Ya, istəmirsinizsə səsləndirməmizi ola bilər də. Deyək ki, İlçin bəyin verişində minlərlə adam baxır, siz də gecəsiz orada bu məsələləri deyirsiniz, bizi nüfuzdan salsın. Biz onları papqalayaq, səlqəylə yazaq, bir 100 lirək, 500 lirək gətirək, təqdim edək. Siz de o meseleyi həll edin. Düzdür ya yox. Biz de sabah çıxaq deyək ki, biz lazımı dairələr ötürdük. İnşallah tezliyə həll olunacaq. Və insanlar da sabah görsün ki, həll olundu. Və heç bizə də sağ ol deməsinlər. Geçsinlər hakimiyyətə sağ ol desinlər. Yəni indiki mərhələdə İlçin bəy, daha çox biz iqtidar müxalifət savaşından daha çox xalq savaşı aparmalıyıq. Xalqın qeydinə qalmalıyıq. Çünki biz çox tarixi məqamlar yaşayırıq. Qarabağ bizə qaydan dönəmlərdir. Hələ digər o ərazilərin taleyi məsələləri var, təxribat var, 5-ci kolon var, ordunun içindəki o söhbətlər var, tərtər söhbəti başda olmaqla. Yəni bu məsələlərdə indi məsələ bilirsiniz iqtidarda kimin olmağı olmalı deyil. Məsələ xalq, dövlət, millət, ordu, ailələr, şəhid ailələr, qazi ailələri, düz veteranlar, pensiyacılar, təqaüdçülər, tələbələr bunlar olmalıdır. Gəlin birgə eləyək. Biz müxalifət kimi, siz iqtidar kimi. Yəni rollar da dəyişməyir, eyb yox. Biz iqtidar kimi bir nələrsə eləməyə çalışaq üzərimizə düşən, siz də iqtidar kimi nələrsə eləyək.